1828-ci il fevralın 10-da bağlanan Türkmençə müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir əziz seyircilər. Günü Azərbaycan televiziyasının həftə sonu proqramında biz Günü Azərbaycan və İran, Azərbaycan o cümlədən beynəlxalq aləmdə baş verən önəmli hadisələri analiz edirik. Əziz seyircilər, proqramımızın bugünkü qonaqları siyasi şərhçilər Elnarə Kərimova və Natiq Mirdi. Xoş gəlmisiniz. Bu həftə gözlənilmədən bir hadisə baş verdi Elnarə xanım. Deməli, İranın daha doğrusu Güney Azərbaycan Urmiya şəhərində bir toquşma baş verdi. Əslində gözlənilmirdi. Yəni IŞİD terroruna qarşı Azərbaycanlılar bir yürüyüş təşkil etdilər. İran polisi də bu yürüyüşü qəddarcasına dağıtdı. Halbuki İran rejimi özü də IŞİD-ə qarşı çıxışı, onu bölgə üçün, İran üçün böyük təhlükə s. Bizim də məşhur atalar misalımız var ki, soğan yeməmisənsə için niyə görünür? Demək ki, İran rejiminin dərdi IŞİD deyil, yəni dərdi bir başqadır. Siz bu son hadisələri necə dəyərləndirirsiniz Urmiyada? Təşəkkür edirəm Elxan bəy, bizi proqramımıza dəvət elədiyinizə görə. Siz qeyd elədiniz Urmiyada baş verən, son günlər baş verən hadisələrlə bağlı. Siz indi bölgədəki yaranmış vəziyyət onu deməyə əsas verir ki, bizim bölgəmiz kifayət qədər sürprizlərə hazır olan bir bölgə halına gəlib çatıb. O cümlədən də Güney Azərbaycan. Əslində Güney Azərbaycanda Urmiyada baş verən hadisələri mən bir az da gecikmiş hadisələr kimi dəyərləndirirəm. Yəni, daxildəki proseslərə baxanda bu bir neçə gün və yaxud ən azından bir neçə müddət daha əvvəl baş verə bilərdi. Amma düşünürəm ki, bu Yəni, siz oradakı hadisələ biləm ki, diqqət izləyirsiniz. Yəni, oradakı o xəbərlərdən bu qənaətə gəlmişdiniz. Əlbəttə ki, yəni, oradakı, belə deyək də, hərəkatda iştirak edən fəallarla söhbətlərdən, ümumiyyətlə xəbərlərin bəzi mənbələrdən alınan məlumatlardan belə qənaətə gəlmək olardı. Amma hər halda, belə deyək də, qismət məzhəmin günəymiş. Aksiyanın belə kütləvi alınması və polisin həmişə olduğu kimi aksiyacılara bu qədər qəddar münasibətinin kontekstindən yanaşsaq, demək olar ki, İran hakimiyyəti özü bir tərəfdən Suriyada baş verən hadisələrin son zamanlar xüsusilə hətta IŞİD-in Suriyadan əlavə İraqda, Bağdada qədər yürməsi məsələsi, ondan sonra PKK-nın daxildə, Türkiyə daxilində bu qədər agresivləşməsi, aktivləşməsi və aqressiyaya daha həvvəlkindən də daha artıq meyl eləməsi İran hakimiyyətini daxildə yarana biləcək hər hansı bir qığılcımın qarşısını almaq üçün belə deyək də həvəsləndirib və məcbur eləyib. Amma bu qığılcım İndiyə qədər də İran hakimiyyəti başa düşmür ki, və yaxud başa düşür, sadəcə bunu etiraf eləmək istəyir ki, istəmir ki, bu qığılcım ona ən azından Güney Azərbaycan türkləri tərəfindən gəlməyəcək. Yəni, Güney Azərbaycan türkləri İran daxilindəki başqa etnik qruplara nəzər salsaq, diqqət yetirsək, görərik ki, aqressiyaya ən az meyilli olan və öz ən çox haqqı pozulmasına baxmayaraq, aqressiyaya da ən az meyilli olan bir qüvvədir və dəfələrlə hətta belə deyək də, liderlər olmasa belə fəallar çərçivəsində, fəallar səviyyəsində elan olunub ki, biz heç bir bölgədə, heç bir ölkənin bizə nə isə diktə eləməsinə razı olmayacaq. Yəni, biz öz haqq mübarizəmizi aparırıq və hansısa bir ölkənin... Yəni, dolayısıyla bu deməkdir ki, biz Avropanın, Amerikanın da alət olmayacaq. Alətə çevrilməyəcək. Yəni, bu dəfələrlə vurğulanıb və hadisələrin gedişinin də biz diqqətlə izləyəndə görürük ki, və doğrudan da belədir. Yəni, o prinsipə əməl olunur. İndiki halda Urmiyada baş verənlər, mən belə düşünürəm ki, İran hakimiyyəti normalda gərək bu aksiyaları müəyyən qədər dəstəkləyəydi. Çünki burada Urmiyalılar
bölgəyə belə deyək də kütləşdirmə siyasətinin əleyhinə çıxırlar, doğrudur. Amma eyni zamanda nəyin əleyhinə çıxır? PKK-nın terrorunun əleyhinə çıxır, PEJAK-ın terrorunun əleyhinə çıxır. Hansı ki birbaşa İranı təhdid eləyir. Yəni birbaşa İranı təhdid altında saxlayan qüvvələrdir. Baxmayaraq ki onların yaranmasında, maliyyəsində sonraki proseslərə daha fəal cəlb olunmasında İran hakimiyyətinin müəyyən qədər siyasi belə deyək də mövqeyi tələb eləyir və bunlara müəyyən yardımlar olunub, bunu heç kəs gizlətmir də bu aydın məsələlərdir. Amma indiki halda, yəni o qüvvəni özün yetişdirib və onu dəstəklədiyin halda belə o qüvvə müəyyən mərhələyə çatandan sonra sənin özünə qarşı çevrilir. Yəni bu adi həyatda da belədir, siyasətdə də belədir. Buna görə də İran hakimiyyətinin indiki zamanda Urmiyada bu qədər belə deyək də qanlı toqquşmaya getməsi mən düşünürəm ki onun özünün əleyhinə qarşı yönələ bilər. Çünki qarşı tərəfə nə qədər aqressiya tətbiq eləyərsənsə, qarşı tərəfdən də həmin aqressiyaya adekvat cavab alacaqsan. Və heç kəs belə deyək istisna eləmir ki bu hadisələrin davamı olacaq. Ola bilsin ki sabah və yaxud başqa bir gün biz PKK tərəfdarlarının meydana axışmasını görə bilərik Urmiyada. Yəni belə hadisələr və yaxud hardasa lokal toqquşmaları görə bilərik. Çünki heç kəsə sirr deyil ki, o bölgədə Sulduz, Xoydu, Urmiyada bu bölgədə son zamanlar, son illər aparılan kütləşdirmə siyasəti nəticəsində xeyli sayda Kürt əhalinin sayı artıb və azərbaycanlı əhali bölgədən demək olar ki, köç eləmək məcburiyyətində qalıb. Və kim zəmanət verə bilər ki, sabah onlar PKK bayrağı ilə və yaxud Öcalanın şəkli ilə meydanlara çıxmayacaqlar. Və görək o zaman İran hakimiyyəti Güney Azərbaycan türklərinə tətbiq elədiyi, o zorakılığı onlara tətbiq elədiyi təqdirdə nə baş verəcək? Çox aktual məsələdir. Mən sizə tamamilə razıyam. Əslində, o yürüyüş bir dinc məqsəd idi. Yəni, polis belə qəddarlıq nümayiş etməsədi, insanlar da sonra dağılacaqdı. Bu, əslində, Türk rəsmilərini, üz istəyirəm, İran rəsmilərini özlərini də vurguladı, siyasətə də uyğun. Demək ki, dərdləri başqadır. Natıq bəy, bu arada İrandan bir rəsmi nümayəndə heyəti Bakıya gəlmişdi. Həmin nümayəndə heyətinin rəhbəri Bakıda belə bir açıqlama verdi ki, bəs İranda Azərbaycan dilində 24 saat yayın yapan bir televiziya kanalı açılacaq. Yəni, Tehran məqsədi nədir? Niyə indi belə bir televiziya kanalı açmaq istəyir? Və yaxud bu televiziya kanalı, o məşhur dırnağası səhər kanalından nə ilə fərqlənə bilər ki? Hər bir halda Azərbaycan dilində televiziyanın açılması müsbət bir haldır. Ancaq televiziya verilişlərinə baxanda və xüsusilə də gedən verilişlərin dilinə baxanda hiss olunur ki, ümumiyyətlə Azərbaycan türk ləhcəsindən söhbət getmir. Əslində, həmin televiziyada da bir növ fars-ərəf qarşılığı olan sözlərdən istifadə olunur. Və bu da mənə elə gəlir ki, əksinə bütövlükdə türk toplumuna, Azərbaycan türk toplumuna çox ciddi zərər verir. Siz fikir vermişsinizsə, orada Azərbaycan türk dilini, ədəbi dilindən ümumiyyətlə söhbət getmir. Və bu da mənə elə gəlir ki, bu bütövlükdə toplumun inkişafı üçün, toplumun öz dilini qoruyub saxlaması üçün düşünülmüş bir məsələ deyil. Əksinə, ola bilsin ki, Azərbaycan toplumu üçün müəyyən zaman çərçivəsində bir növ yığılmış enerjini buraxmaq üçün, etirazları səngitmək üçün düşünülmüş və islahat adına təqdim olunmuş bir projedir. Ancaq mən yenə deyirəm, belə şeylərlə artıq İranda Azərbaycan toplumunu aldatmaq mümkün deyil. Çünki fikir verirsinizsə, il bəyil, hətta ay bəay Cənubi Azərbaycan türk toplumu getdikcə çox ciddi mənada siyasiləşir. Və getdikcə həqiqətin harada olduğunu anlayır. Bu Urmiyadakı son yürüşü də 11 tərkib hissə saymaq olarmı? Əslində, fikir versəniz, Urmiyada baş verən hadisələr çox ciddi geosiyasi təhlillər ortaya qoyur. Mənə elə gəlir ki, Azərbaycan türk toplumu Cənubi Azərbaycanda bu etirazı bildirməklə çox mətləbləri ortaya qoydular. Çünki IŞİD adına ortalığa atılmış bu böyük bir oyun son nəticə etibarilə həqiqətən regionda həm də bizim Azərbaycanlıları, həm də qonşu ölkələrin böyük əksəriyyətini vura bilər. Və onlar artıq inkişaf eləyən tendensiyanı hiss eləməyə başlayıblar. Çünki fikir verirsinizsə, bu məsələdə hələlik udan bir tərəf var İraqda, o da yalnız Kürt toplumudur. Və proseslərin inkişafı nəticəsində gələcəkdə belə bir yeni
dövlətin yaranması baş verə bilər ki, bunun da müqabilində təbii ki, bizim Cənubi Azərbaycanlılar heç də qazanmayacaq. Əksinə, fikir verirsinizsə, son zamanlar artıq Azərbaycan toplumu getdikcə sıxışdırılır və hələ də İran dövləti Azərbaycan toplumunu özü üçün yeganə alternativ və təhlükə hesab edirlər. Və bunda da haqlıdırlar, çünki kürtlər nə qədər çoxalmış olsalar belə bizim soydaşlarımızın onda birini təşkil etmirlər. O nöqtəyə nəzərdən mən hesab edirəm ki, və Urmiyada baş verən etirazlar da göstərdi ki, bəli, Azərbaycan toplumu çox ciddi surətdə getdikcə siyasiləşir və bu, təbii ki, İran dövlətini narahat etməlidir ki, və onlara qarşı tətbiq olunan şiddət də göstərdi ki, İran dövləti haqlıdır. Ona görə də Azərbaycan toplumunun istədiklərini həqiqi mənada verməsələr, mənə elə gəlir ki, bu İran dövləti üçün gələcəkdə təhlükə olaraq qalacaq. Bax, İlxan bəy, mən bir məqamı qeyd edeyim. Yəni, belə deyək ki, öz xatirələrimdən bir hissənisini diqqət üzə çatdırım. Bizim üçün də, seyircilər üçün də maraqlı olar. 2003-cü ildə İranda mən Təbriz radio televiziyasında Bir Ümərzi deyilən bir proqram var, yəni xaricə yayımlanan proqram. Hı-hı. Həmin proqramı aparıcı olaraq dəvət eləmişlər. Azərbaycan üçün yayımlanan proqramı aparıcı olaraq dəvət eləmişdilər. Biz getdik, yəni... Təbrizdə yerləşirdi. Bəli, Təbrizdə yerləşirdi. Belə deyək ki, kifayət qədər yüksək səviyyədə qəbul olunduq. Yəni, dəvət onlardan gəlmişdik. Kifayət qədər yüksək səviyyədə qəbul olunduq, danışıqlar apardıq. Axır, yəni, ümumi bir razılığa gəldik. Və biz studiyaya girdik. Məlum oldu ki, yəni, mən özüm xeyli təəccübləndim ki, onlar Azərbaycan mətbuatını bəlkə bizdən daha yaxşı izləyirlər. Mən sizi inandırım ki, hətta Azərbaycan mətbuatında xəbərlərin hansı şəkilçi ilə yazıldığına qədər daha diqqətlə izləyirlər. Bu, orada sizə o deyilən fikirlərdən bu qənaətə gəldi. Yox, onlar sadəcə... Medianın o nümunələrini gördü. Yox, onlar sadəcə mənə haradasa bir ona yaxın qovluq təqdim elədilər ki, və həmin qovluqda onlar xəbərləri Bircə araşdırırlar. Hansı o vaxtlar təbii ki saytlar yox idi. Qəzetlər fəaliyyət göstərirdi və televiziya kanalları, radio proqramları yayımlanırdı. Və bizim belə deyək, biz bir neçə ön çəkiliş elədik. Yəni nümunə üçün baxaq necə alınır. Bilirsiniz, radioda səs tembri var. Nə? Bu müəyyən nüanslar və bunlara diqqət eləmək lazımdır. Və biz sadəcə bizim müqaviləmiz, anlaşmamız nəyə görə pozuldu? Yəni bu ola bilsin ki xırda bir nüansdır. Amma olduqca vacib bir nüansdır. Onlar məndən tələb elədilər ki, bizim bütün proqramlarımızda Azərbaycan dövləti yox, Bakı dövləti oxunur. Bu bir daha sizin bu sözləriniz bir daha onu sübut edir ki, məqsəd yönlü şəkildə bunlar Azərbaycan dövlətini tanıyır, yəni, qəbul etmək istəmirlər. Və mən etirazımı bildirdim ki, mən Azərbaycan... Necə əsaslandırırlar? Məsələn, siz deyəndə ki, Bakı olmaz, bu dövlətin adı Azərbaycan dövləti. Nə deyirdilər bunu? Onlar deyirdilər ki, bu bizim siyasətimizdir və bu bizim proqramımızdır. Biz istəyirik belə ya. Və hətta onlar mənim qarşıma nə kimi bir fakt qoydular? Deyirlər, əgər sizin Azərbaycan dövləti buna qarşı çıxsaydı, uzun illərdir, yəni o zaman üçün Söhbət 2003-cü il. Mən sizə 2003-cü ilin mart ayının hadisəsini danışıram. Bilər ki, İranın Azərbaycandakı səfirliyinin qarşısındakı tabloda İranın Bakıdakı səfirliyi yazılıb. O da çox böyük mübahisələr əslində bizdə səbəb olmuşdur. Və ona görə də və hələ indiyə qədər də o mübahisələr qaldı. Bunların dəlilləri yalnız o idi. Dəlil yox, onlar sadəcə yəni bir növ belə deyək də, məni onlar düşünürdülər ki, ola bilsin ki, mən Azərbaycanlı olduğuma görə və sabah Azərbaycana qayıdacağım təqdirdə hansısa bir problemlə üzləşməmək xatirinə onların bu təklifini imtina eləyirəm və belə deyək ki, onlar mənə bir növ qorxma deyirdilər. Yəni, burada heç bir qanundan kənara heç bir şey yoxdur. Yəni, biz bunu sizin paytaxtınızda hətta eləyirik. İndiki halda sizin qorxacaq bir şeyiniz yoxdur. Amma mən anlamırdılar ki, biz özümüz bunu qəbul edəyəm. Mən təbii ki, dedim ki, əgər söhbət Azərbaycan dövlətinin Bakı dövləti kimi təqdim olunmasından gedirsə, mən sırf o nüansa görə, hətta orada təzminat məsələsi belə gündəmə gəlmişdi. Çünki biz müqaviləni demək olar ki, imzalamışdıq. Mən dedim ki, mən bundan qəti şəkildə imtina eləyirəm və mən ondan sonra Azərbaycana qayıtdım, bir dəfəlik qayıtdım və 3 ay şəklində onlar davamlı olaraq məni geri çağırırdılar. Siz təsəvvür edin, Narah xanım, hətta siz onların o şərtini deyəlim, ehtimal edəlim ki, qəbul etsəydiniz belə, o iş müddətində sizə başqa problemlər də yaradacaq. Onda deyəcəklər, bunu belədir, onu elədir, bunu belə demək o... Biz siz
Ola bilsin ki, məsələn, hansısa bir xəbər, təbii ki, xəbəri onlar yazırlar. Mən xəbər yazmıyam, mən sadəcə xəbəri oxuyacağım, mən sadəcə aparıcıyam. Mənim əlimə nə verirlərsə, mən onu təqdim eləməliyim. Amma əgər mən oxuduğum mətndə, mənim ölkəmə qarşı hansısa bir, belə deyək də, kiçik bir nüans varsa, mən o işdən təbii ki, imtina etməliydim və mən o işdən imtina edirdim. Amma bu demək deyildi ki, o işdən hamı imtina edirdi. Məndən sonra o proqram yayımlandı. Və məndən sonra o proqram elə indiyə qədər də yayımlanır və orada yenə də Bakı dövləti səslənir. Hər halda İran vətəndaşları, yəni inanmıram ki, hər hansı bir Azərbaycan vətəndaşı gedib İranda... Yox, orada Azərbaycan vətəndaşını çox nadir hallarda dəvət edirdilər. O da o Azərbaycan vətəndaşı ola bilər ki, əgər İranda ailə qurubsa... Təbii ki, onlar sadəcə mənim belə deyək, jurnalistik fəaliyyətimə görə mənə o işə dəvət eləmişlər. Yox, siz sırf... Dövlətçinin mövqeyindən, millətin mövqeyindən çıxış edərək bu qərardan imtina etmişsiniz bu müqavilədə. Əslində bizim söhbətimiz gəlir, yenə də işidə dirənir. Natıq bəy, bu işidə qarşı əslində savaş yerində sayır. Yəni, artıq xəbərlər gəlir ki, bu terror qruplaşması Bağdadın bir neçə kilometrliyinə qədər gəlib çatıb. Yəni, beynəlxalq aləm işidin əlində bu qədər mi acizdir? Qətiyyən aciz deyil. Fikir verirsinizsə, beynəlxalq aləm deyəndə Amerika Birləşmiş Ştatları rəhbərliyi altında bir koalisiya yaradılıb və bunların əsas vuran gücü, havadan vuran gücü təbii ki, qərb dünyasıdır. Fikir verirsinizsə, həm Fransa, həm İngiltərə. Eyni zamanda yaxın şərqdə müəyyən ərəb ölkələri, Səudiyyə, Ərəbistanı, Qətər kimi ölkələr bu prosesdə iştirak edir. Ancaq bu ölkələr, fikir verirsinizsə, quruda əməliyyatlar keçirmək fikrindən uzaqdırlar və heç bir ölkə öz əskərinin müsəlman dünyasında ölməsini istəmir. Və çox maraqlı bir tendensiya baş verir. Fikir verirsinizsə, illərlə, 10 illərlə həm Suriyada, həm də İraqda bir-biri ilə düşmən olan müxtəlif etnik qruplar, tayfalar məhz Qərbin Amerika Birləşmiş Ştatlarının vasitəsi ilə bugün barışdırılır və ortaq təsəvvürdə onları birləşdirərək IŞİD-ə qarşı quru qoşunları kimi istifadə olunur və çox ciddi, açığı müəyyən nəticələr də var. Fikir verirsinizsə, həm Suriyada, həm də İraqın özündə artıq bir neçə mərkəzlər IŞİD-in əlindən alınıb. Baxmayaraq ki, Bağdat yaxınlığında IŞİD vuruşur. Bu da ondan irəli gəlir ki, fikir verirsinizsə, Kobani IŞİD-ə təhvil verilmədi, baxmayaraq ki, tamamilə işğal olunmaq ərəfəsində idi. Bu da çox ciddi bir siyasi məqsədli bir hadisə idi. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, Kobani niyə bugün qərb üçün strateji bir yerdir? Fikir verirsinizsə, Türkiyə bu prosesdə bir mənalı iştirak eləməsi üçün Suriyanın ərazisində təhlükəsizlik zonanın yaradılmasını tələb edir. Bu, çox məntiqli və düşünülmüş bir addımdır. Məqsəd nədir? Məqsəd Amma Amerika Avropa qəbul etmir bu təşkilatı. Qəbul etmir, o da məqsədlidir. Türkiyə həqiqətən də səmimidirlərsə bu prosesin içərisində təhlükəsizlik zonası yaratmaqla bütün Türkiyəyə köçkün etmiş Suriyalıları həmin təhlükəsizlik zonasında yerləşdirmək, onların bütün humanitar maddi təchizatlarını birgə koalisiya vasitəsilə, eyni zamanda Birləşmiş Millətlər Təşkilatının iştirakı ilə təmin etmək, eyni zamanda həm də təhlükəsizliyini təmin etmək. Bunların təhlükəsizliyini təmin etmək təkcə hava yolu ilə və yaxud IŞİD bombardımanla olmur. Bilirsiniz ki, bu prosesin içərisində mütləq mənada koalisiya ölkələrinin quru qoşunlarının iştirakı vacibdir. Bəli. Ancaq bu daşın altına nədən qərb dünyası əlini qoymaq istəmir, əksinə. Fikir verirsinizsə, Türkiyəni bu prosesə cəlb etmək istəyir və ən nəhayət burada Qərbin, xüsusilə Amerika Birləşmiş Ştatlarının bir strateji məqsədi var. Söhbət nədən gedir? IŞİD-i fəallaşdırıb İraqda malikini devrənlər, sonra IŞİD-i tədricən Suriyaya doğru qovub, Suriyanın özündə bir proses yaradırlar. Çox məqsədli bir, yəni strateji bir məqsəd güdürlər. Söhbət nədən gedir? Fikir verirsinizsə, bu prosesin içərisində artıq həm də Kürd tərəfi İraqda gücləndirilir, çox ciddi surətdə silahlandırılır və yeni bir dövlətin yaranması üçün çox ciddi baza yaradılır və bunu tanıyan dövlətlər də artıq qollarını çırmayıb buna hazırdırlar. Və bunlar bundan sonraki günü düşünürlər. Nəyi düşünürlər? Bunlar Türkiyədən asılı ola biləcək bir Kürd dövlətini yaratmaq istəmirlər.
Çünkü her bir mənada bilirsiniz ki, yeni Kürdistan'ın özünün enerji daşıyıcı mənbələri var. Bu həm neft, həm qazda belədir. Bunları xarici Avropaya satması üçün, bazar əldə etməsi üçün mütləq mənada Türkiyəyə ciddi ehtiyacları var. Ona görə də Türkiyəyə müəyyən güzəştlərə getmək məcburiyyətindədir. Ona görə fikir verirsinizsə, Suriyadan yeni bir koridor açmaq istəyirlər. Kobani uğrunda gedən döyüşlər və IŞİD'in Kobani'ni tamamilə işğal etməsinə imkan verməməyin arxasında da həmin yeni koridor durur. Niyə? Çünki həmin koridor vasitəsilə Ağdənizə bir çıxış etmək istəyirlər. Çünki yeni yaranacaq Kürt dövlətinin dənizə çıxışı yoxdur. Və dənizə çıxmaqla da bu yeni bir oksigen mənbəyidir. Kürt dövləti üçün. Yəni, gələcək, yaranacaq Kürt dövlətinin artıq öz yaşaya bilməsi üçün zəmin yaradırlar. Məsələnin kökündə, mahiyyətində duran budur. Ona görə də fikir verdinizsə, Kobani baxmayaraq ki, IŞİD hər vəclə istədi ki, işğal etsin, imkan vermədilər və verməyəcəklər də. Və bu günləri IŞİD gördü ki, həqiqətən də Kobani'ni işğal etmək mümkün deyil. Artıq yeni bir taktikaya keçdi və IŞİD yenidən İraq ərazisində və Bağdad ətrafında öz güclərini təmərküzləşdirdilər və çox ciddi fəaldırlar. Fikir verirsiniz, hətta Bağdadın bir neçə kilometrliyinə qədər yaxınlaşıblar. Çox önəmli məsələlər qoyduq. Əslində, bunları bir qədər açmağa da ehtiyac var. Nənə xanım, Natiq bəy qeyd edir ki, bəs Kobani üzərindən dənizə çıxış imkanları əldə etmək istəyirlər. Amerika ilə ki, deyir ki, bu terror təşkilatı ilə mübarizə aparmaq uzun 10 illiklər lazımdır. Və birdən həqiqətən də Natiq bəyin dediyi kimi, məsələn, İraqa müdaxilə etdilər, faktiki İraqın yarısını götürdülər. Birdən xəbər gəldi ki, bir qrup əmir verilib və bunlar hətta Suriya sərhədinə kimi gəlib, Türkiyə sərhədinə kimi gəlib, Kobani'ni keçirib, ələ keçiriblər. Yəni, sizin də fikrinizi bilmək istəyirəm. IŞİD'in Kobani'ni ələ keçirməkdə məqsədi nədir? Axı, İraqda savaşarkən birdən nədən uzaq bir məsafə qət edib? Burada bir nəsə strateji planları mı var, yoxsa nədir sizcə? Bilirsiniz, diqqətlə izləyəndə, yəni proseslərin gedişini diqqətlə izləyəndə insanı sadəcə bir məsələ maraqlandırır. IŞİD necə yarandı və nədən bu qədər ciddi qüvvə şəklində meydana çıxdı? Baxın, indi koalisiya qüvvələri... Və getdikcə də sayı artır. Getdikcə də güclənir. Koalisiya qüvvələri IŞİD-ə qarşı mübarizə aparır. Amma gəlin baxaq, IŞİD müxtəlif video müraciətlər hazırlayır, yayır və Putin'dən tutmuş, Merkel'ə qədər, Obama'ya qədər hər kəsi mesaj göndərir. Hətta mən dünən onların bir video müraciətinə baxdım. Almaniyadan olan bir IŞİD döyüşçüsü idi və hamımızın başını kəsəcək deyə bir mesaj verilirdi. Amma nədən bu qədər, belə deyək də, əlində silah sursatı olan, bu qədər canlı bombası olan, bu qədər ölməyə hazır olan, üzvü olan bir təşkilat, məsələn, koalisiyanı təklif eləyən, Amerikaya qarşı, tutaq ki, Amerikanın hər hansı şəhərində kiçik bir terror aktı həyata keçirtmir. Ən azından mesaj xarakterli və yaxud Fransa üçün hər hansı bir mesaj xarakterli bir kiçik bir terror hadisəsi həyata keçirtmir. Sadəcə video müraciətlərlə və girov götürülmüş bəzən də dinc adamlar olur, bəzən jurnalistlər olur, onların başını kəsmək. Hətta indi doğrudur deyirlər ki, doğrudan həmin adamlar başları kəsilib, qətlə yetiriliblər, amma bunun da doğru və ya yanlış olduğunu hələ ki, heç kəs tam ciddiyyəti ilə qəti qərar verə bilmir. Yəni, IŞİD ən azından özünə qarşı yönələn bu koalisiyanın qarşısına hansısa bir cavab mesajı niyə qoymur? Bu çox maraqlı bir məqamdır. Halbuki, sizcə əli çatmır, yoxsa belə bir istək yoxdur? Yox, mən düşünmürəm ki, əli çatmır. Əgər onlardan belə deyək ki, daha az döyüşçü sayısı, daha az silah sursatı olan başqa terror qruplaşmaları bunu eləyə biliblərsə və hətta 11 sentyabr kimi o dərəcədə ciddi bir hadisəni törədə biliblərsə, artıq addım-addım yox, şəhər-şəhər irəliyən, sayları 100-100 yox, 1000-1000 artan IŞİD nəyə görə bunu eləməsin? Üstəlik nəzərə alaq ki, onlar təbliğat materiallarında qətiyyə müsəlmanlardan istifadə eləmirlər. Siz yəqin ki, bu məqama diqqət yetirmişsiniz. Onlar əsasən Avropa və Qərb ölkələrindən, Amerikadan tutaq ki, və yaxud Fransadan gələn, daha sonra müsəlmanlığı qəbul eləyən xristiyanları video müraciətlərdə istifadə elətdirirlər. Yəni, siz demək istəyirsiniz, mən eyhamınızı nəsə anlayıram ki, IŞİD hələ də kimlərinsə əlində bir alətdir və onların Kobani ələ keçirməsinə hansısa bir ssenaridir. Əlbəttə ki, yəni sadəcə mən
Bu yaxınlarda Amerika mətbuatında çox maraqlı bir təhlil oxudum. Orada deməli bunlar müzakirə müqayisə eləyirdilər kimi IŞİD-lə və Xorasan bu yeni yaranan Xorasan terror təşkilatı ilə IŞİD-i müqayisə eləyirdilər və orada sadəcə bunu dedilər. Xorasan terror aksiyaları həyata keçirmək üçün yaranıb, IŞİD isə daha ciddi məqsədlər üçün yaranıb. Amma bu daha ciddi məqsədlər deyəndə onlar sadəcə mötərizədə vermişdir ki... O Xorasan təşkilatının hansı bir fəaliyyəti var mı indi? Hələ ki, sadəcə adı çəkilir və bir neçə il bundan əvvəl yarandığı bildirilir. Sadəcə hələ ki, o qədər ciddi fəaliyyəti yoxdur. Amma belə deyək ki, Qərb və Avropa Xorasanın terror aksiyaları törədə biləcəyindən daha çox çəkinir. Nəinki IŞİD-in hansısa canlı bombasının, məsələn, bir neçə ay əvvəl deyilirdi ki, Fransa metrosunda məsələn təhlükə gözlənilir, terror aktı gözlənilir. Hansısa metroda bir terror aktı törədə biləcəyindən. Halbuki IŞİD-in imkanları bunun üçün daha əlverişlidir. Ən azından özlərinin təbliğatlarına əgər inansaq, Avropada, Qərb ölkələrində bunların bazaları var. Yəni insan bazası var. Onları dəstəkləyənlər var, hansı ki onlar hələ gəlib özləri şəxsən IŞİD-ə qoşulmayıblar və hansısa döyüş əməliyyatlarında iştirak eləmirlər. Amma istənilən hallarda onların qüvvələrindən istifadə eləmək mümkündür. Əgər mümkündürsə və əgər IŞİD özlərinin təbliğatlarına inansaq bu qədər baş kəsən, kütləvi edamlara, kütləvi qətillərə bu qədər meyillidirsə, onun üçün Amerikan hansısa bir şəhərində kiçik bir terror aksiyası eləyib 2-3 nəfəri öldürmək, yəni məncə heç bir vicdan problemi yaratmayacaq. Yəni əslində yaratmamalıdır. Bəs niyə görə onlar cavab mesajı olaraq belə alətlərdən istifadə eləmirlər? Halbuki Qərb öz insanının, hətta bir insanın ölməsinə belə, mən belə düşünürəm ki, daha çox diqqət yetirər. Çox maraqlıdır. Əslində, türklərin bir sözü var, komplo teoriləri deyirlər, yəni ssenarilər əsasında fəaliyyət göstərilməsi. Məsəl üçün, mənim də hələ də Kobani məsələsi mənim üçün də qaranlıq qalır. Natıb bəy, siz də qeyd etdiniz, yəni onların planları haqqında ki, Türkiyəni sanki IŞİD-lə üz-üzə qoymaq istəyirlər. Türkiyədə ağlı tərpənləri hələ götür-qoy edir. Amma vəziyyət Türkiyə üçün də mürəkkəbləşir. Çünki Türkiyənin sərhədində baş verir bütün proseslər. Qaçqınlar da Türkiyəyə pənah gətirirlər. Niyə bu məsələyə bir də qayda? Niyə Amerika Birləşmiş Ştatlarının Avropadan tərpəniş yoxdur? Onlar ancaq bir neçə hava zərbəsi endirirlər. Amma Türkiyəyə real dəstək yoxdur. Türkiyə deyir, gəlin, quru əməliyyatı həyata keçirib, məsafə saxlayırlar. Deyirlər, gəlin, bufer zonası yaradaq, Amerikalı rəsmilər deyirlər, buna ehtiyac yoxdur. Deyirlər, Kobani əldən gedir, deyirlər ki, Kobani strateji əhəmiyyət daşımır. Niyə bu məsələdə Türkiyəyə real dəstək yoxdur Amerikadan, Avropadan? Qaydaq Ərəb baharına. Yadınızdadırsa, Amerika Birləşmiş Ştatlarının birbaşa yardımı ilə bu proses başladıldı. Tunisdə, Misirdə, ancaq o nəticələri, istədiyi nəticələri və istədiyi konfiqurasiyanı yarada bildimi ABŞ? Yarada bilmədi. Və hətta məcburiyyət qarşısında qalıb demokratik seçki ilə ilk dəfə olaraq Misirdə müsəlman qardaşları hakimiyyətə gəldi. Belə bir hakimiyyətin hərbi xunta vasitəsilə devrilməsinə çox ciddi rəvac verildi. Yəni, birbaşa ABŞ-ın müdaxiləsi ilə bu proses baş verdi və bunu nədənsə hərbi xunta kimi, xuntanın hakimiyyəti devirməsi kimi qiymətləndirilmədi, hər hansı bir təzyiqlər olunmadı. Əksinə, Misirə maliyyə yardımları davam etdi və davam etməkdədir. Bu proses niyə dayandı? Ona görə ki, bu prosesin içərisində ipin bu biri ucunda udan tərəf Türkiyə idi. Və fikir verirdinizsə, hakimiyyətə gələnlər bir növ AKP-nin oxşarı müsəlman qardaşları idi ki, bunlar da həqiqətən də bir beyin mərkəzləri olaraq həqiqətən Türkiyədə müəyyən mənada idarə olunurdu. Və hətta siz çox az bir müddətdə Türkiyənin siz Misir, yəni müsəlman qardaşları hakimiyyətinə etdiyi maliyyə yardımlar düşünün. 1 milyarddan yuxarı yardım etmişdilər az bir zamanda. Halbuki illər uzunu Hüsnü Mübarək dövründə Türkiyə ilə Misir bir qədər rəqabət içində idilər. Və əslində bu cür rəqabət Amerika Birləşmiş Ştatlarına və İsrailin maraqlarına xidmət edən bir vəziyyətdir. Bu status quo dəyişdiyi üçün fikir verdinizsə, İsrail çox ciddi dayandırdı Amerika başladı və Amerika prosesi dayandırdı. Niyə? Çünki fikir verdinizsə, Ərəb dünyasının ən böyük
ölkələrindən və dünyanın ən böyük 10 ordusundan biri olan Misir artıq İsrailə qarşı çox ciddi bir yer almışdı və Fələstinlə bütün körpülərin yenidən qurulması, sərhədlərin açılması prosesi gedirdi və bu gələcəkdə Fələstinə çox ciddi siyasi və digər mənalarda dəstəyi gərəkdirirdi. ABŞ prosesi dayandırdı. İndi ikinci bir IŞİD altında, IŞİD terror qrupu adı altında yeni bir proses, yeni bir yaxın şərqdə savaş açılıb və harada Amerika Birləşmiş Ştatlarının problemləri varsa, IŞİD ora gedəcək. Yəni, siz Elnarə xanımın o eyhamları ilə razısınız ki, bu da bir ssenaridir, həyata keçirirlər. Təbii ki, kimin üzərində alətdir? Bunu alətdir. Və orta şərq projesi haqqında çox danışırdı Amerika. O da bu IŞİD onun bir tərkib hissəsidir. IŞİD alətdir. IŞİD'in yuxarı aşağı İslamla heç bir əlaqəsi yoxdur. Çünki İslam'a aidiyyəti olmayan insanlar orada bilirsiniz ki, fəaliyyətdədir və vuruşurlar. IŞİD həqiqətən alətdir və fikir verirsinizsə, IŞİD'in əgər maliyyəsi qabaq bunu yaradan, stimullaşdıran dövlətlər tərəfindən maliyyələşdirilirsə, artıq bugün o maliyyəyə ehtiyac yoxdur. Niyə? Çünki məhz IŞİD'in özünün fəaliyyəti nəticəsində bilirsiniz ki, enerji daşıyıcılarının əksər mənbələrində bugün IŞİD terror qrupu var və onlar həmin ən azından 2-3 milyon dollarlıq gündə neft sata bilirlər və bu da müəyyən ölkələrin müəyyən mənada maraqlarına xidmət eləyir və kürdlərin özünün vasitəsilə əslində satırlar və bu neft alanlardan birinin özü də elə məhz İsrailin özüdür. Ona görə də bu günləri fikir verirsinizsə, Türkiyə tədricən bu proseslərdən, yaxın şərqdə gedən proseslərdən dışlanmaq istəyi var. Türkiyə getdikcə təklənir və dünən siz İranın İran Xarici İşlər Nazirinin verdiyi bir bəyanata fikir verin. Osmanlı, yeni Osmanlı ilə bağlı. Həm yeni Osmanlı, eyni zamanda regionun vazkeçilməz yeganə gücü, yaxın şərqin qızılı fikir verirsiniz. Yaxın şərqdə İran heç bir müddət, heç bir zaman qızıl olmayıb və ola da bilməz. Niyə? Çünki şiə təfəkkürü, İranın şiə təfəkkürü yaxın şərqdə ərəb ölkələrində hökmran ola bilməz. Hətta onların dəstəklədiyi Suriyada belə hakimiyyət azlığın hakimiyyətidir. Orada sünnilər daha çoxdur. Bundan başqa nəzərə alsanız ki, yaxın şərqdə ərəb ölkələrin böyük əksəriyyəti əhli sünnətdir. Yəni o baxımdan üstəlik bunun üstünə İranın yaxın şərqdəki hegemon strategiyasına da gəlsək, yaxın şərqdə İranın hegemonluğu və qızıl bir dövlət, bütün dövlətlər üçün vazkeçilməz bir dövlət olması anlayışı qəbul ediləsi deyil. Ancaq bu hardan doğur bu fikir? Yadınızdadırsa, mən keçən dəfə burada Yunus TV-də çıxış eləyəndə də demişdim ki, artıq ABŞ strategiyanı dəyişdirir və güc balansını dəyişdirir, qüvvələr nisbəti tədricən İrana tərəf meyillənir. İranı kim aktivləşdirir? Amerika Birləşmiş Ştatları aktivləşdirir. Yəni, bütün bu ssenarilər sanki Türkiyənin əleyhinə yönəlib. Elnarə xanım, siz də qeyd etdiniz, yəni bu kürdlərin fəallaşması ilə bağlı. İndi Türkiyə, Natiq bəy də onu qeyd edir ki, işi terrorla üz-üzədir, problemlə üz-üzədir. O biri tərəfdən də həqiqətən bu PKK da fəallaşıb. Güya Kobaniyə dəstək bəhanəsi ilə Türkiyədə şəhər və qəsəbələrində dağıdırlar bütün dükanları, hücumlar edirlər, insanları öldürürlər, bir-birlərini atışırlar bəzən kürd qruplaşmalı. Yəni, PKK-nın məqsədi nədir? Axı, atəşkəs elan olunmuş. Niyə bu atəşkəs pozurlar ki? Yəni, onlar da mı idarə olunur hansısa mərkəzlərdən? Bəy qeyd elədi, Türkiyənin bu proseslərdən bir növ yaxasını kənara çəkmək istəyi gücləndikcə və bu istəyi onlar açıq-aşkar biruzə verməyə çalışdıqca, daxildə onlara qarşı, hakimiyyətə qarşı və bu istəyi bildirənlərə qarşı, ümumiyyətlə ölkəyə qarşı, ölkənin milli təhlükəsizliyinə qarşı müəyyən qüvvələr aktivləşir və aktivləşəcək. Və nə qədər ki, Türkiyə istəyəcək ki, bu proseslərdən yaxasını kənara çəksin, müəyyən qədər müdaxiləni daha az itki ilə başa vursun, və o qədər də PKK mən belə düşünürəm ki, içəridə aktivləşəcək və belə hadisələrin zaman-zaman biz şahidi olacaq. Çünki IŞİD kimi PKK da müstəqil yaranan və müstəqil fəaliyyət göstərən bir qurum deyil. Və bundan sonra da yəqin ki, hər halda uzun müddətdə belə olmayacaq. Ona görə də PKK tərəfdarlarının Türkiyənin daxilində hansısa Kobaniyə dəstək yürüşü adı altında kiminsə mağazasını və yaxud bank binasını yandırması, günahsız insanları öldürməsi bu nəyə hesablanıb? Mən belə düşünürəm ki, bu Türkiyənin daxilində daha böyük gərginlik yaratmağa hesablanıb və Türkiyəyə verilən mesajdır, əgər sən
öz fəaliyyətini davam elətdirmək istəməsən və proseslərdən kənara çəkilmək istəsən, sənin öz ölkəvi daha böyük bir təhlükəli bir aqibət gözləyir. Və PKK-nın, mən bu yaxınlarda baxdım, Kandil'dən verilən mesajı. Biz, onlar belə qeyd elədilər ki, biz Türkiyəyə sentyabra qədər vaxt vermişdik, çünki prezident seçkiləri keçirilirdi və prezident seçkiləri keçirildi, artıq prezident məlumdur. İndiyə qədər, hətta bəyanatda belə bir cümlələr də var idi, indiyə qədər AKP hökuməti deyirdi ki, bizə qarşı, yəni kürdlərlə anlaşmaya qarşı çıxan qüvvələr var, CHP və MHP kimi, bundan başqa paralel dövləti əsas gətirirdilər. Amma bəyanatda belə qeyd olunmuşdu ki, artıq paralel dövlət müxalifət artıq kifayət qədər zəifləyib. Yəni, sənin siyasəti və qarşı, çox açıq, aydın şəkildə bildirdilər, sənin Kürt siyasəti və qarşı çıxa biləcək heç bir qurum yoxdur. İndiki halda sən mövqeyi ortaya qoymalısan və biz sənə sentyabra qədər vaxt vermişik. Ancaq çox maraqlıdır. Sentyabr ötdü, oktyabr artıq, oktyabrın ortalarından da keçib, ikinci 10 günlükdür və bəlkə bu hadisələr, Türkiyənin daxilində yaranan bu hadisələr, Kandil'dən verilən bəyanatın hələlik cüzi əks-sədasıdır. Amma fikir verin, bu sizin dediyiniz açıqlamadan sonra Türkiyə hökuməti, başnazir Davudoğlu bu Kürd məsələsi həll edəcəyinə dair yeni açıqlamalar verir. Hətta akıl adamları təzədən yığırlar və nazirlər də bildirir ki, bu prosesi yenidən sürətləndirəcəkdir. Yəni, mən düşünürəm ki, əslində bu mesaj həqiqətən bir qədər çəkindirib Türkiyə hökuməti və Kürd problemini, Kürd problem əslində dırnaqarası problemdir, süni yaradılmış bir məsələdir. Yəni, nəsə yenə də addımlar atmaq istəyirlər ki, neytrallaşdırsınlar. Ən azından, təbii ki, ən azından neytrallaşdırsa və müəyyən qədər, yəni bölgədəki, belə deyək də, sular durulana qədər məsələni dondursunlar. Çünki məsələnin, PKK məsələsinin, onların qeyd elədiyi kimi Kürd probleminin, belə deyək, dırnaqarası Kürd probleminin həlli hər halda bu yaxınlarda mümkün olmayacaq. Və bunu Türkiyə hökuməti də çox ciddi anlayır və onlar indiki halda problemin həllinə yox, problemin müəyyən qədər dondurulmasına çalışırlar. Çünki ikinci bir variant yoxdur indiki halda. Bölgədəki situasiyanı nəzərə alsaq, Türkiyə üçün PKK problemini indiki halda bir dəfəli həll eləmək kimi ancaq Amerika ilə, Qərb ilə böyük bazarlığın nəticəsində mümkün ola bilər ki, bu da Türkiyəyə nələrə başa gələcək və AKP hökuməti buna gedəcək. Hər halda ortada xalq faktoru da var və Türkiyə cəmiyyəti nəzərə alaq ki, bizdən fərqli olaraq fəal cəmiyyətdir və hadisələrə fəal reaksiya vermək qabiliyyətində və o imkanda olan bir cəmiyyətdir. İndiki halda o cəmiyyətin reaksiyasını da AKP hökuməti nəzərə almalıdır. Biz bu radikal kürdlər biraz ikiyüzlülük nümayiş etdirirlər. PKK döşünə döyürdü ki, mən kürdlərin haqları uğrunda savaşıram, Türkiyədən haqlarımı alacağım. Yaxşı, bəs Suriyada kürdləri qırırlar. Hamısı Türkiyə dövlətindən gözləyir və Türkiyənin şəhər və qəsəbələrini dağıdırlar. Elə PKK bu cür döyüş qabiliyyətinə malikdir, insanları öldürməkdənsə axşamlar polis məntəqədən hücum etməkdənsə gedin IŞİD-lə savaşın. Yəni, yaxın məntəqədə gedin Kobani xilasına gedin. Demək ki, bunların məqsədi aydın da alət olmaq istəyirlər. Əlavə eləyim bir buyurun, şey. Buyurun. Sizin bu sual çərçivəsində Türkiyə bugün Amerika Birləşmiş Ştatlarının yaratdığı bu koalisiya ilə bağlı bir çox suallara cavab tapa bilmir. Məsələ onunla ibarətdir ki, IŞİD əleyhinə aparılan proseslər, həm havadan zərbələr, həm qurudan əməliyyatlar, sonra bu proses hara qədər gedəcək? Bu prosesin içərisində gələcəkdə Əsəd rejimi devriləcəkmi, devrilməyəcəkmi? Türkiyə bu sualın hələ də cavabını Amerika Birləşmiş Ştatlarından ala bilmir. Niyə? Çünki həqiqətən də mən də düşünürəm ki, Əsəd rejimi devrilmədən IŞİD terror qrupu və buna oxşar radikal qrupların tamamilə məhv olunması mümkün deyil. Ona görə bu məsələ kompleks bir məsələdir. Və bu ümumiyyətlə, sualları... özür istəyirəm, Amerikalı rəsmilər və Pentagonun başçısı ümumiyyətlə deyirlər ki, IŞİD-i biz 30-40 il ərzində ümumiyyətlə biz məhv eləyəmək, uzaq başı zəiflədə bilərik. Bilirsiniz ki, bir terror təşkilatını zəiflətmək üçün onun maliyyə mənbələri kəsmək lazımdır. Bugün o maliyyə mənbələri kəsirlərmi? Kəsilmir. Deməli, bu bir neçə 10 illər nəzərdə tutulubsa, bu Amerika Birləşmiş Ştatlarının strateji planına, Böyük Orta Doğu planının tərkib hissəsi olaraq IŞİD bugün fəaliyyətdədir. Hələlik çox effektli proses bir gedir.
Və tədricən bu prosesin içərisində nəzərə alın ki, Yaxın Şərqdə və Suriyanın içində gedən proseslərin içərisində Rusiyanın tədricən Yaxın Şərqdən uzaqlaşdırılması hədəfi də var. Rusiya getdikcə zəiflədilir, fikir verirsiniz. Bu həm Ukraynada belədir. Ukraynada gedən bu sürünəcək bir proses əslində Rusiyanı ciddi mənada zəiflətməsinə yönəlib. Çünki çox bilirsiniz ki, iqtisadi sanksiyalar artıq Rusiyanı çox ciddi surətdə vurur. Neftin çox dəhşətli dərəcədə yenməsi, hətta 80 dollara yaxın sürətlə bu gedişi dünən Putinin özünün etirafı ilə qarşılaşdı ki, əgər Amma Putin həm də onu da dedi ki, üzr istəyirəm Milandakı görüşdən sonra jurnalistlərə özünü o yerə qoymadı. Dedi, 80 dollara enir bizim qızıl pul ehtiyatlarımız ona da tab gətir. Amma da onu həqiqətən söyləmir ki, yəni illər uzunu bu neftin qiyməti aşağı yansa, çünki bütün büdcə neftin üzərində qurulub, qazın qiymətləri üzərində qurulub. Rubul da dəyərdən düşür, Rus rublu. Yəni, ehtiyat resursları 450 milyard dollara yaxın Rusiyanındır. Bunu da son zamanlar rublu tutmaq üçün bunun 100 milyardından artığı xərclənib. Bilirsiniz ki, çox... 3 ayda belə davam etsə, bir neçə 100 milyard artıq investisiya, xarici investisiyalar Rusiyadan çıxarılıb. Və bilirsiniz ki, bu pul Rusiya kimi böyük bir ölkə üçün çox az bir, çox kiçik bir məbləğdir. Üstəlik də onu da nəzərə almaq lazımdır ki, Rusiya dövlət idarə etməsi 96 dollara hesablanıb. Dünən Putin onu özü etiraf elədi. 16 dollar çox böyük rəqəmdir. Rusiya üçün 6 ay ərzində çox böyük rəqəmdir və ən nəhayət, ən doğrusunu axırda etiraf elədi ki, fikir verdinizsə, dedi ki, 80 dollar neftin yenməsi bu bütün dünya iqtisadiyyatının çöküşüdür. Amma əslində birinci Rusiyanın çöküşüdür. Amma bilirsiniz nəyə işarə edirdi o? O başa düşür ki, bu Amerika ilə Səudiyyə Ərəbistanın oyunudur. Necə ki, vaxtlı SSR-ni çöktürdülər, neftin qiymətini saldılar, SSR-in gəliri olmalı, SSR-i çöktü. İndi Amerika ilə Səudiyyə Ərəbistan eyni oyuna girib. Putin də onu demək istəyir ki, yəqin ki, siz bunu 80 dollara endirməklə güya öz iqtisadiyyatlarınıza da ziyan vurursunuz. Amma Amerika və Səudiyyə Ərəbistan Rusiyadan fərqli olaraq ayaq üstə dayanan dövlətlər. Bu rezervlər hesablanır. Yəni onlar hər şeyi hesablayıblar. Hesablayıblar və çox maraqlıdır ki, mən yenə də deyirəm, Rusiyanın dünya gücü olaraq ikinci dərəcəli bir dövlət olması strategiyası bugün yürüdülür. Və IŞİD-in rəhbərlərinin açıq tekstlə, IŞİD-in rəhbərliyində Rusiyadan olan, xüsusilə də Gürcü və Çeçin, əsilli insanların bir mənalı bəyanat verməsi ki, növbəti hədəfimiz Rusiyadır və buna qətiyyən mənim şübhəm yoxdur. Çox az bir zamandan sonra biz onları Şimali Qafqazda görəcəyik. Bilirsiniz, əlbəttə yəni, ki, bu da potensial da var. Şimali potensial var və Avuşdan idarə olunan istiqamətlənən istiqamətdən biri də bəli, Rusiyadır, bu da Şimali Qafqazdır. Ona görə bugünləri fikir verirsinizsə, Rusiya öz ətrafındakı ölkələri və xüsusilə də Azərbaycanı antiterror əməliyyatı adı altında bir çox proseslərə tədricən biz o mövzuya gəldik, Rusiya-Azərbaycan münasibətlərinə. Mən bu vaxtda qəzetdən birinə də müsahibə vermişdim. Bu Rusiya Müdafiə Naziri Şoygu. Bakıya gəldi, Şoygu. Mən nəyə xatırladım? Siz qeyd edirsiniz ki, vaxtilə bəli, yəni elə Şimali Qafqazda proseslər olmuş, Rusiya xeyli zəifləmişdi. 1999-cu ildə idi, ATƏT-in İstanbul sammitidir. Mən də Azadlıq qəzetinin əməkdaşı idim, jurnalist kimi fəaliyyət göstərdim. Mən də o sammitdəydim. Eşitdim ki, Şoygu mətbuat konferansı keçirir. O zaman da Fövqəladə Hallar Naziri. Sual verdim, o vaxt da Çeçenistan müharibəsinin ağır dövrü idi. O da qayıtdı mənə dedi ki, bəs Çeçenlərə çoxlu dəstəyi var, Çeçenimiz və biri də barmağını da mənə uzadaraq ki, sizin dövlətiniz dəstəyi. Mən də dedim ki, yəni əlinizdə fakt varmı? Cavab almadım. İndi həmin adam Azərbaycana gəlib, müdafiə bizi ittiham edən müdafiə naziri sifətində. Bəs nə baş verir? Gedir, qayıdır Rusiyaya, hərbi gəmiləri gəlir. Bakının limanında lövbər salırlar. Mənə bu Putinin səfərini xatırlatdı. Keçən də Putin Bakıya gələndə həmin hərbi gəmilər Həşdərxandan Bakıya gəlir. Yəni, bu Azərbaycan cəmiyyətinə, siyasi dairənə nə mesajdır? Yəni, hər dəfə gələndə gəmilərlə gəlirlər. Birinci gəmi səfəri Putinin o təhdid xarakterli idi və Putinin Azərbaycandan prezident seçkiləri öncəsi alacaqları vardı və aldı getdi. Buna qətiyyən şübhəmiz yoxdur və bunu ictimaiyyətin bütün aktiv hissəsi kəsimi bilir. Ancaq bu ikinci gəliş, mən heç də Azərbaycan üçün bunu xoş bir hadisəyə hesab eləmirəm. Şoygunun gəlişini. Şoygunun gəlişi və gəmilərin. Gəmilərin son iki gəminin gəlməsi Azərbaycanın limanında, buxtada. Ya demək istəyirlər ki, bu Xəzərdə söz sahibi bizi və Azərbaycan bundan hesablaşmalıdır. Təkcə o deyil. Mənə elə gəlir ki, bu daha böyük bir ictimai fikri yaratmağa hesablanmış bir variantdır. Çünki fikir verdinizsə,
Azərbaycan ictimaiyyəti adına bir qrup insanların gəmidə Rus hərbiçiləri ilə görüşü təmin olundu. Heç də bu xoş deyildi. Mənə nəyi xatırlatdı? 2008-ci ildə Rusiya Gürcüstanın müəyyən şəhərlərini istila edəndə, işğal edəndə Amerika Birləşmiş Ştatlarının gəmisi yadınızdadırsa Qaradəniz vasitəsilə Gürcüstana gəldi və Rusiya bundan sonra bu prosesi dayandırdı. Yəni Tiblisə qədər gəlib hakimiyyəti devirə bilərdi Saakaşvili hakimiyyəti. Bəli, artıq tanklar Tiblisin neçə kilometrliyində. Eynən Azərbaycanda baş verən proses Gürcüstanda da baş verdi. Gürcüstan ictimaiyyəti bir xilaskar gəmi kimi Amerika Birləşmiş Ştatlarının gəmisini ziyarət elədilər. Ora çoxlu güllər aparıldı və eyni tendensiyanı mən Azərbaycanda gördüm və niyə Azərbaycanda mənim üçün suallar yarandı ki, Rusiya yenidən bir xilaskar obrazı yaradılır? Rusiya nə vaxt Azərbaycan üçün xilaskar statusunda çıxış edib ki, 20-ci ildə bilirsiniz ki, bəli, Azərbaycan bolşevikləri Rusiyanın qatarını, işğalçı qatarını bilirsiniz ki, gülçiçəklə qəbul elədilər. Ancaq ictimaiyyət bütövlükdə bunun əleyhinə idi. Və bu və açıqı... onu da xatırlayaq ki, o qarşılayanlardan birinə Məmməd Əmin Rəsulzadə bir məclisdə nə demiş? Əli Heydər Qarayev, Rusda. Əli Heydər, bir gün gələcək bu Rusda sənə özünü gülləliyəcək. Çox maraqlıdır. Bugün Azərbaycan müstəqilliyi aktının qəbul olunduğu gündür və çox acınacaqlıdır. Şəxsən mənim üçün çox acınacaqlıdır. Məhz belə gündə Rus matroslarının Bakının mərkəzində əllərini, qollarını sallayaraq gəzməsi bir Azərbaycan vətəndaşı olaraq mənim üçün çox acınacaqlıdır və çox təəssüf edici bir haldır. Tək o deyil. Bu məsələnin doğrudan da simvolik tərəfi var. Razıyam. Amma məsələnin siz başqa bir tərəflərinə baxın. Həştərxanda bir Xəzər sammiti keçirildi və sammitdə Rusiya hələ də özünün böyük qələbəsi deyə hayhuy salıb. Həqiqətən də Azərbaycan ictimaiyyətində 5-ci kolonun da dəstəklədiyi bu hayhuy hələ də bu bizim ictimaiyyətə, eyni zamanda Rusiya ictimaiyyətinə həzm elətdirilir və onlar nəyə əslində nəyi istəyirdilər? Bu günləri bilirsiniz ki, Xəzərdə yeganə hegemon donanma Rusiyanındır. Və Xəzərin bütün səthində bu hegemonluğu ələ almaq istəyirdilər. Və bu günləri fikir verirsinizsə, razılaşdırılmış müddiaya əsasən, hər bir ölkənin suverenlik payı 15 mildir. Bu çox acınacaqlı bir haldır və ondan sonra bütün səth, bütün dövlətlər üçün azad bir zona kimi tətbiq istifadə olunacaq kimi belə bir düzdür. Bu bəyanat şəklində müəyyən mənada dövlətlər tərəfindən imzalanıb. Bu, hər hansı bir öhdəlik yaratmır və hüquqi prosedur deyil. Ancaq mənə elə gəlir ki, bu proses gələcəkdə Rusiyanın istəkləri kontekstində inkişaf edərsə, Azərbaycan gələcəkdə deyək ki, Transxəzər qaz layihəsinin dənizin dibi ilə çəkilməsinin üstündən də bir mənalı xətt çəkə bilər. Eyni zamanda ona elə 20 ildir imkan vermirlər və bəhanə də gətirirlər ki, İranın da bəhanəsi. Xəzərin statusu güya müəyyənləşməyib. Halbuki özləri Şimal dənizinin dibi ilə Rusiya, dünən onu Putin də qeyd etdi, çox asanlıqla bir boru xətti çəkib. Özlərinə çəkiblər, bizə isə mane olurlar Xəzərin statusuna bağlı. Və mən sizə deyim, Natiq bəy, məndə də müəyyən qədər biraz narahatlığı var bu. Rusiya aydındır, şimal qonşumuzun normal dostluq münasibətlərimiz də ola bilər. Hətta Jirinovski kimi anti-Azərbaycan bir adamı da mən dəvətdə Bakıya problem görmürəm. Problem başqadır. Yaxşı, Rusiya müəyyən istəkləri var. Şoygu gəlir, Putin gəlir, Moskvanın meri Sabyanin gəlir, nə bilim, başnazirin müavinin Rogozin gəlir. Bizim qazancımız, faydamız nə olacaq? Bayanlara xəm, indi daha çox nədən danışırlar? 7 rayon. Yəni, güya bir şayə halında alıb, tək ki, deyilənlər doğru çıxsın. Yəni, Rusiya, onsa biz bilirik ki, Ermənistana böyük təsir imkanları var. Ermənistan razı salır, Qarabağ ətrafındakı 7 rayon boşaldılır, qeyd şərtsiz. Və ondan sonra Azərbaycan Rusiyanın istəklərini də yerinə yetirir. Hətta biz Kömrü İttifaqına Avrasiya İqtisadi Birliyinə də qoşulur. Rusiya o 7 rayonu qaytarar mı? Yəni, əsas sual budur. Bilirsiniz, istisna da eləmirəm. Yəni, belə deyək də, Azərbaycandan istədiyini almaq üçün o 7 rayonun qaytarılması variantını da mən istisna eləmirəm. Amma belə də düşünmürəm ki, yəni Rusiya Azərbaycan cəmiyyətini bəlkə bizi bizdən daha yaxşı tanıyır. Hər halda beyin mərkəzləri bizdən fərqli olaraq orada daha güclü işləyirlər və onlar üçün maraqlı olan strateji əhəmiyyət daşıyan ölkələrdə ictimai
fikri necə yönləndirmək olar? Bu sualla da onlar çoxdan cavab tapıblar. Və siz bir anlıq düşünün, Azərbaycan ictimaiyyətinin bizim qeyd elədiyimiz bu faktorlara münasibəti necədir? Yəni, Azərbaycan ictimaiyyətinin neçə faizi bilir ki, Rusiyanın gəmiləri Xəzərdədir? Rus matrosları Bakının mərkəzində dolaşır. Neçə faizi bilir və bugün Rusiyadan Qarabağ probleminin həlli üçün ancaq Rusiyanın açar olduğunu deyən bizim neçə faiz insanımız var? Yəni, bunlar çox ciddi məqamlardır, çox ciddi məsələlərdir. Bugün etiraf eləyək ki, bugün Azərbaycan ictimaiyyəti bu düşüncədədir ki, Qarabağ probleminin həlli ancaq Rusiya ilə mümkündür. Yəni, güya Rusiya ilə dostlaşsa, qardaşlaşsa, yəni, Rusiya ilə dostlaşsa, Rusiya bizim istəyimizi yerinə yetirəcək. O da bizim istəyimizi yerinə yetirəcək. O da bizim istəyimizi yerinə yetirəcək. Halbuki 20 ildir bu vaxtda danışırıq, ortada bir şey yoxdur. Rusiya deyir, bunu elə, deyirik, qardaş, eləyək, amma sən də bunu elə. Amma indiki halda Rusiyanın özünün, bayaq bəy qeyd elədi, yəni biz, Vəfa Qulzadə sözü olmasın, Rusiyanın addım-addım çöküşünü izləyirik. Yəni, bu faktdır. Rusiyanın iqtisadi dayaqları sarsılır və bir ölkənin, Rusiya kimi böyük bir ölkənin iqtisadi dayaqlarının bu qədər sürətlə sarsılması Rusiya üçün yaxşı heç nə vəd eləmir. Yəni, belə bir zamanda Rusiyanın özünün çətinliklər qarşısında qaldığı bir zamanda Azərbaycana üz tutması bu təbiidir. Amma bizim indiki zamanda çökməkdə olan Rusiyaya arxalanmağımız nə qədər ciddidir Çox. Və bizə nə vəd eləyir? Bugünün ən aktual suallarından biri də əslində, elə Natiq bəyə də bu sualı mənə ünvanlamaq istəyirəm ki, həqiqətən Elnarə xanımdan dediyi kimi, Qərbin sanksiyalarla üzləşən, iqtisadiyyata çökən Rusiya Dağlıq Qarabağ münaqişəsinin ədalətli həllində nə dərəcədə maraqlıdır? Rusiya maraqlıdır. Bəli, Rusiya nə dərəcədə maraqlıdır? Əgər güclü vaxtlarında bunu həll eləmədisə, Azərbaycan, məsələn, belə deyək də, qucaq açdı rəhbəri, gəlin qazanlaşmaları imzalayaq, sizə daha çox kənd təsərrüfatı məhsulları verək. Bunların müqabilində bu Azərbaycanın xeyrinə ədalətli həlli sürətləndirmədisə, indi zəiflədiyi bir məqamda, Ukraynanı itirdiyi bir məqamda Dağlıq Qarabağ münaqişəsini ədalətli həll edərmi? Bilirsiniz ki, ortada bir Avrasiya modeli var. Bu, keçmiş SSR-nin bərpasına yönəlik imperiya siyasətidir. Bu, beyin mərkəzləri tərəfindən yaradılıb. Buna Dugin, millətçi. Bəli, bəli. Kremlə yaxın bir millətçi politoloq. Və Putin də açığı Kırım hadisələri və son Donbas hadisələri Cənub-Şərq əyalətində başlayan proseslərə qədər fikir verirdinizsə, Putin demək olar ki, Duginin dili ilə, onun cümlələri ilə danışırdı. İndi biraz vəziyyət biraz fərqlidir. Rusiya gördü ki, bu proseslər Rusiya üçün həqiqətən də tələdir və getdikcə Rusiya daha çox batır. Ancaq söhbət Dağlıq Qarabağ məsələsinə gələndə, bəli, Rusiyanın xilası ən azından Ukraynanın kompensasiya etmək üçün Cənubi Qafqazın strateji ölkə olan Azərbaycana çox böyük ehtiyacı var. Əvvəla, Azərbaycan Xəzər hövzəsinin çox ciddi ölkələrindən biridir. Azərbaycan eyni zamanda enerji daşıyıcılarının qərbə satışı məsələsində ən azından Rusiyaya rəqabətdə ola biləcək. O miqdarda olmasa da ən azından rəqiblərindən biridir. Azərbaycan getdikcə güclənən ölkədir. Azərbaycanın coğrafi mövqeyi çox əhəmiyyətlidir və Rusiya ən azından itirdiyini 50% kompensasiya etmək üçün Azərbaycanı mütləq mənada öz orbitində tutmaq məcburiyyətindədir. Və siyasətdə də bilirsiniz ki, bunun üçün çox cəlb edici təkliflər olmalıdır. Və bu təklif nədir? Bu təklif, bilirsiniz ki, bu birbaşa olmasa da müəyyən vasitələrlə fikir verirsinizsə, bu Jirinovski vasitəsilə, eyni zamanda artıq Rusiyanın bütün politologları artıq Dağlıq Qarabağdan danışmağa başlayıb fikir verirsinizsə, bunlar təsadüf deyil. Bizim nəbzimizi yoxlayırlar. Nəbzi yoxlayırlar, ictimai rəyi yoxlayırlar, eyni zamanda həm də hakimiyyətin nəbzini yoxlayırlar. Ki, Dağlıq Qarabağ onlara nə mane olur ki, bu prosesi başlatsınlar? Bu prosesi başlatsalar, yəni rayonlar azad olunsa, müharibəsiz. Ancaq əlbəttə ki, asan deyil. Başa düşürəm, əlbəttə ki, Azərbaycan Rusiyaya yaxınlaşması da biraz sürətlənə bilər. Amma bunu etmirlər axı. Söhbət ondan gedir ki, Rusiya bunu demək etmək istəmir, maraqlı deyil. Təkcə istəmir deyil. Əvvəla birincisi, Dağlıq Qarabağ probleminin bütünlüklə həllini Rusiya heç vaxt istəmir. Niyə? Çünki aydın, bundan sonraki 10 illərdə prosesin, xüsusilə geosiyasi prosesin sonra hansı şəkildə inkişaf edəcəyini Rusiya bilmir. Ona görə bu təzyiq rıçaqları qalmalıdır. Sadəcə, Dağlıq Qarabağ ətrafı
bir neçə rayonun boşaldılması məsələsi bugün siyasi bazarlıq elementidir. Ancaq məsələ burasındadır ki, çətinlik ondadır ki, bugün Rusiya onu etmək iqtidarındadır mı? Bəli, yəni zəifləyən Rusiya. Həm də burada bir məqamı məsələ burdan gedir ki, mən həmişə demişəm ki, Azərbaycanda da və Rusiyanın özündə və digər ölkələrdə də çox yanlış bir fikir var ki, güya Dağlıq Qarabağ probleminin açarı Rusiyadadır. Mən heç vaxt elə düşünmürəm və xüsusilə də bugünkü zaman kontekstində qətiyyən elə düşünmürəm. Hesab edirəm ki, Rusiya bu prosesdə nə qədər təsirlidirsə, Qərb dünyası, xüsusilə də Amerika Birləşmiş Ştatları və Avropa o qədər təsirlidir. Və mən ona da inanıram ki, əgər Azərbaycan həqiqətən də Avrasiya ittifaqına üzv olmaq şərti ilə Dağlıq Qarabağ probleminin həllinə razılıq vermiş olsa və Rusiya bu prosesi həqiqətən həll etmək istəsə belə, bu proses həll olunmayacaq. Niyə? Çünki fikir verirsinizsə, bir tərəfdən Ermənistan-Avrasiya ittifaqına üzv oldu. O biri tərəfdən Ovik Abramyanı Amerika Birləşmiş Ştatları və Avropa turnesinə göndərir. Ermənistan parlamentinin spikerinə. Yəni, məsələ nədən ibarətdir? Söhbət ondan gedir ki, Sarkisyan Rusiyaya bir alternativ axtarışında daim olub və hətta Avropa Birliyi ilə asosiativ müqaviləni imzalamaq çərçivəsinə qədər Ermənistan gəldi. Və ciddi Rusiyanın çox ciddi təzikləri nəticəsində geri çəkildi və Avrasiya İttifaqına üzvülüklə bağlı ən azından qərar qəbul etdi. Yəni, bu Rusiyanın təzikləri ilə oldu və bunu Avropa İttifaqı da etiraf etdi ki, bu Rusiyanın təziqi ilə geri çəkildi. Ancaq bugün bu iki güc mərkəzi arasında bugün hələ də Ermənistan hakimiyyəti siyasi manevr etmək imkanındadır. Yəni, çünki Qərb hələlik o qapını Ermənistan üçün bağlamayıb və fikir verin. Ermənistanda mən bunu yeni müsavata da açıqlamamda bildirmişdim. Düzdür, tamamilə mən dediklərimi tam təfsilatı ilə verməmişdilər. Mən demişdim ki, fikir verdinizsə, Ermənistan-Avrasiya ittifaqına qəbul olunan gündən dərhal sonra Ermənistanda 10 minlik və daha da böyük bir aksiya keçirildi. O günlər idi ki, Ermənistan prezidenti Serj Sarkisyan Minskdə həmin o sazişi imzalayıb. Bəli. Yəni, bu mesajıdır və fikir verdinizsə, xüsusilə də bu prosesin önündə gedən Ter Petrasyanın mən çıxışlarına qulaq astım. Çıxışına qulaq astım və orada gördüm ki, nə bir mənalı Rusiya, nə də Qərb vurulmur. Ancaq hər bir halda mən yenə də deyirəm, o prosesin içərisində Qərbin bayrağının, Qərbin barmağının olmamasına mən inanmıram. Bu bir mesajıdır. Bu həm Rusiyaya, həm də Sarkisyan hakimiyyətinə mesajıdır və hesab edirəm ki, o mesaj yerinə çatdı. Niyə? Fikir verdinizsə, bu etiraz aksiyası davamlı olmadı. Hələli ki, yeni mitinginiz günü də müəyyənləşməyib. Baxmayaraq ki, çox böyük ictimai güc ortaya qoyulmuşdur. Deməli, onların bir gözləntiləri var. Və gözləntilər, yenə də deyirəm, əgər Sarkisyan özünü yaxşı aparmazsa, təbii ki, Ter Petrasyan xüsusilə də çiçəklənmiş Ermənistan partiyasının lideri, böyük oliqarxlardan biri olan Sarkisyanın dəstəyi ilə böyük bir mitingi keçirə bilirsə və bunlar bir yerdədirlərsə, bu onun göstəricisidir ki, növbəti hakimiyyət koalisiyası artıq statdadır və istənilən zaman Sarkisyanı yola salmağa hazırdırlar. Mənə elə gələr mesaj bu idi. Mən bir düzəliş edim, mən deyəsəm bir səhv dedim. Ovik Abramyan parlamentin sədri yox, hökumətin başdır. Çünki onun artıq bir mavini istefa verdi, fikir verirsinizsə. Bu da artıq batan gəmidən qaçan kırısaların mənə elə gəlir ki, ciddi göstəricilərini. Çünki əvvəl parlamentin spikeri çox önəmli bir məqamda əslində Natiq bəy toxunur. Elnara xan, mən də bir neçə yerdə oxumuşam, Qərb mətbuatında da, ki, hətta Rusiya istəsə belə tək başına Dağlıq Qarabağ münaqişəsi həll etsin, Amerika imkan verməyəcək. Hətta Amerika həm Ermənistana da təsir edə bilər. Müxtəlif yollarla Azərbaycana da təsir edə bilər. Yəni, bu həll Amerikanın da maraqlarına cavab verdi. Yəni, Rusiya tək başına girişdə, çünki Amerika Cənubi Qafqazı itirmək istəyirməz. Çünki Rusiya tək başına həll eləsə, Cənubi Qafqazı Amerika itirdi. Fransadakı görüşü götürün. Əvvəl Amerika Birləşmiş Ştatlarından başlayan görüş Fransada davam elətdirilir və yeni təkliflər ortada var. Və ən təkliflərin içərisində mən demirəm ki, strateji orada hansısa bir anlaşma olacaq. Amma fikir verin, davamlı bu proseslə
bu məsələni müzakirə eləyib ortaq təsəvvürü formalaşdırmaq üçün strukturlar formalaşdırmaq istəyirlər. Həm də demək, bu çox ciddi bir addımdır. Həm də demək istəyirlər ki, bu Rusiyanın intisarına verməyəcək. Bu, təbii ki, o böyük sülh sazişin təklifinin Amerikadan gəlməsi Elmar özü belə Elmar Məmmədiyev xarici işlər naziri də açıqladı. Açıqlama verdi. Yəni o təklifin Amerikadan gəlməsi belə Amerikanın belə deyək də proseslərdə hansı rolu oynayacağına bir işarədir. Amma maraqlı bir hadisə də baş verdi Elmar xanım. Minsk qrupu həmsədrləri Bakıya gəldi. Amerikalı həmsədr gəlməmişdi və dedi ki, güya xəstələnir. Bu da bir mesaj ola bilər də rəsmi Bakıya. Təbii ki. Ki biz siz oynamayın. İndiki halda mən belə düşünürəm ki, Qarabağ probleminin Amerikalı həllinə biz daha çox yaxınıq, nəinki Rusiyalı həllinə. Və proseslərin bu dəfə indiki gedişini izləyəndə şahidi oluruq ki, Rusiya da bunu çox yaxşı dərk eləyir və belə deyək, Şoygunun Azərbaycana səfəri heç də özlərinin qeyd elədiyi kimi 2015-ci il əməkdaşlıq bəyannaməsinin imzalanması məsələsi deyildi. Baxmayaraq ki, Rusiya mətbuatı bunu qabartdı ki, Rusiya Azərbaycanı böyük silah bazarı hesab eləyir və silah satışından xeyli miqdarda gəlir əldə eləmək niyyətindədir və Şoygunun səfəri buna hesablanıb. Amma hamı bilir ki, silah satışı məsələsi Şoygunun nəzarətində olan bir məsələ deyil. Yəni, bu adi bir faktdır. Yəni, orada silah satışı məsələsində mən səhv eləməmsə Raqozin məsuliyyət daşıyır. Yəni, bunu bilə-bilə Rusiya mətbuatının dəfələrlə bu məsələyə vurğu yapması onu göstərir ki, onlar əslində səfərin nə məqsədlə gəlişin olduğunu, nə məqsədlə baş tutduğunu bizim qədər təxmin eləyirlər. Sadəcə o dəhlizdə, belə deyək, mətbəxtdə hansı məsələlərin müzakirə olunduğu bu hələ ki müəmmə olaraq qalır. Amma mən düşünmədim ki, bu müəmmə çox uzun müddət sürdü. Hər halda gəmilərin Azərbaycana yan alması bu müəmmanın üstünə müəyyən qədər o sir pərdəsini götürür. Və əgər Rusiya bugün desə belə ki, mən Qarabağ problemini həll eləyirəm Azərbaycanın bundan qarşılıq olaraq verəcəklərini alacağım təqdirdə həll eləyirəm. Mən güman eləmirəm ki, bu problemin həlli bu qədər rahat və bu qədər Rusiyanın əli ilə mümkün olsun. Hər halda Rusiya indiki halda, doğrudur, Ukraynanı itirdiyi bir zamanda Azərbaycana yaxınlaşmaq bu çox normal və çox doğal bir siyasətdir. Amma bu Rusiyaya nə qazandıracaq? Və Rusiya indiki halında bunu eləmək qabiliyyətindədirmi? Bunu eləmək iqtidarındadırmı? Mən belə düşünmürəm. Əslində biz uzaq bir dövlətdən danışmırıq. Rusiyanı biz Natiq bəy də qeyd etdi, siz də bir qeyd etdiniz ki, yaxın tarixindən bilirik, 200 il istilası altında yaşamışıq. Necə ki, 20-ci ildə bolşeviklər buranı işğal etdi, 70 ildə nələr etdiyini gördük və Qarabağı da əllərində bir rıçaq kimi, alət kimi bizə qarşı saxlayırlar. Ona görə dəyişən bir şey yoxdur. Rusiyanı yaxşı tanıdığımızdan inanmıram ki, kimsə Rusiyanın oyununda iştirak etsin. Hər iki qonağımıza maraqlı söhbətə görə təşəkkürümü bildirirəm. Əziz seyircilər, biz proqramımızın əvvəlində Bakıya İrandan gələn bir nümayəndə heyəti haqqında fikirlərlə başladıq. Müxtəlif görüşlər keçirdilər. İrandan gələn nümayəndə heyəti Qafqazın şeyxi Allah şükür Paşazada da qəbul etdi və cənab Paşazada İranlı rəsmilərlə görüşdə çox maraqlı bir fikir söylədi. Sitat. İranın səhər televiziya kanalı adını dəyişib axşam kanalı qoysun. Əslində, bu sözlər o deməkdir ki, şeyxin özü də İranın səhər kanalından ciddi surətdə narazıdır və bu kanalın anti-Azərbaycan mövqədə olduğuna ciddi bir eyham vurur. Ona görə də indi İranda Azərbaycan dilində başqa bir kanal yaratsalar belə, açsalar belə, çətin ki, həmin kanalın mahiyyəti səhər kanalının mahiyyətindən fərqli olsun. Sağ olun, əziz seyircilər, gələn görüşlərə qədər.